Bilirsiniz, onlara ağlamaq qadağan idi. Ağlamaq olmazdı. Ağladıqca vururdular onları. Ağlayanları döyürdülər. O balaca qızın ürəyi dözmədi. Qəm ürəyində saxlamağa. Ürəyi partladı. Xanım Zeynəb deyir ki, Şamın xərabəsində yuxudan oyandı, dedi ki, mən atamı istəyirəm. Atam istəyirəm, alsın məni qucağına, aram eləsin. Mən heç nə istəmirəm. Şam ziyarətinə gedənlər oyuncaq aparır ki, uşağı yəni oyuncaqla sakitləşdirərlər. Atasının kəsilmiş başını aparmazlar. Bir elə ki, kəsik baş gəldi xərabəyə, xanım Zeynəb deyir, bu qızın dərdi açıldı. Dedi, salam ata, yaxşısan? Bağışda sən gələndə dura bilmədim ayağa. Taqətim yoxdur, ayaqlarımda güc yoxdur. Mən səni yuxularımda axtarırdım. Nə yaxşı gəlmisən. Bəlkə yuxu görürəm. Çox xoş gəlmisən bizim bu xərabəmizə. Çox xoş gəlmisən. Ondan sonra bir söz nə dedi, ürəkləri yandırdı. Dedi ki, de görüm məni tanıyırsan ata. 3 yaşlı balovu qocaldıblar sənin dağınla. 3 yaşda qız qocalar, dedi, qocalmışam. Ondan sonra belə söz dedi, mən illəzi əytəməni, ata məni kim yetim qoydu? Dedi, ata əllərin hanı mənim başıma sığal çəkəsən, bu tozlu saçlarımdan tozu təmizləyəsən. Danış məndən, nə olar darıxmışam, haradaydın? Bəs demirdin qızım var? Mənzəlləzi əytəməni alə siğəri sinni, kim məni az yaşımda yetim qoydu? Sən danışmırsan ata, qoy mən danışım. Məni döydülər, məni vurdular, məni qamçıladılar. Cəmaat arasında qolu bağlı gəzdirdilər və bizə güldülər, bizə kafir dedilər. Xanım Zeynəb deyir, birdən gördüm uşağın səsi gəlmir, dedim yəqin ki dincəldi, yatdı, yuxuya getdi, dedim sakit olun. Amma yaxına gələndə gördüm atasının başı düşüb bir tərəfə, Rüqəyyənin cansız bədəni bir tərəfə. Əla lənətullah, ələl qavmiz zalim.